Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Oyunun nə haqqında olduğunu bilmirəm və sən də heç nə demə, promoyu görüm. Burad, bir şey deyim sənə, elə bilsən mən bilirəm oyunun nə haqqındadır. Hə, prosta bilirəm ki, fabrika tikmək olur bu oyunda, yəni zavod tikirsən bu oyunda. O da adından. Aa, introdur bu. Göstərir. Gözlə, gözlə. Mənə göstərir nə almaq lazımdır. Əbə mən? Sən video baxarsan. Sən bilmirəm niyə qoşula bilmədin, amma burada elə bil intro var. Yəqin ki, sən qoşulanda sənə də deyəcək skip intro ya yox. Sən skip eləmə. Aa, deməli tema nədir? Birinci manual olaraq resurs yığırsan. Birinci manual olaraq resurs yığırsan, sonra da avtomatlaşdırılmış zavodlar düzəldirsən ki, onlar yıxsın sənin yerinə. Hə, vəsio, məni arasa tulladı. Bu elə bir The Forest-dir, prosta daha samballı. Still waiting. Uğraşdı, özümə bahalı monitor almalıyam. Bu cür ultra qrafikada oynayasan, amma adi 60 Hz tupoy monitorda. Burad, məni bu kabinka doğdu planetin üstünə, amma sən gəlmədin hələ də, gözlə. Aaa, gözüm çıxdı, bu nə qrafikada, hə, nə zordur. Planetin adı masajdır. Qoşul yanıma, gör qoşula bilsən. Ultra qoymağın mənası yoxdur, hayda qalsın bəst. Məndə haydadır və donur. Əslində donmur, mən prosta teksturu azaltdım. Bilsiz, bilsən, o qədər aşağı keyfiyyətlə oynamağa alışmışam ki, yuxarı keyfiyyətlə oynayanda vicdan əzabı çəkirəm ki, kompüter əziyyət çəkir. Allah, orada gəzən şey var. Konkret gəzən şey. O adı yoxdur yəni. Deyən. Aa, mən nəsə yiyir gözdə. Aa, de gözdə başa düşmədim qızı. Aa, baba, mən nəsə yeməyə çalışır, Burad. Yox! Ayda, bu nədir? Buna məndən niyə çəkmir? Yəqin datlıdır. Gördü, daha doğrusu datlı görüb səni. Dayan, nəsə? Okey, okey. Bir var yox, şey yıxdım. Aha, bu əl. Bu nədir? Kiseno Zapper, tok. Sən der dəmir tap. Hə. Aha. Zor temalar var, ha. Skaner zad, skaneri isən haradadır? Görəm, inventory dolur. Heç bir fikrim yoxdur. Alana hap gözdə. Ah! Xiyarı öldürdüm. Bayaqdan məni öldürmək istəyən xiyarın bir dənəsini öldürdüm. Nəsə maraqlı gəlir ha mənə. Başlayan ki, mənə nəsə yemək istəyir, öldürmək istəyir. Bir şey xoşuma gəldi. Olu, göydə uçan şey var, palaz. Göydə uçan palaz nə... palaz nədir, ala? Sən öl. Gördüm. Ala, gəl yanıma da, gəl bir-birimizə tapaq. Gözdə mənə deyir ki, iron tap. Mənə də deyir iron tap da deyir. Mən burada xiyarla dalaşıram. Mən də limestone yığıram. Ox! Nə tər öldürdümsə pox kimi uçdu prosta. Hə, tapdım səni. O, nəsə tapdım. Bu nədir? Or. Copper. Götür, hə, bunu da götür. Daxıldan olsun. Nə tərsən, amıq. Zor, pərdəsən, hə? Baxım, görüm sənə. Daha bir yerdə də görüm. Buna bax. Bu arada sən qızsan. Sən də qızsan. Hə, zor. Getdik. Burad, sən qızsan, ey. Şey eləyək. Bir sənə armaq lazımdır. Aa, iron. Gözdə bir dənə mən iron tapım. Iron tapmağına tapaq, ey, amma şey... 120 metr gözdə, 100 metr. Qulaq az, hub yığım, tikməliyik. Düşdüm. Gəl, qabağa açıqlığa gedək, gəl bura. Yaxşı.
Ay bile ona da la orada geriyir. Titan oxşuyur. Ha onu deyirəm də şey. Mag oxşuyur. Ay yerdə də var mag. Yox, ona bax o başdakı mag oxşuyur konkret. Gözlə burada bir dənə sənin yemək istəyir. Fırlamıram ben. Iron. Nəsə boyun mənə get-gedə lap ləzzət eləməyə başlayır ha. Cəbri, iron var. Yığ, ey brat, yığ, maksimum yığ. Allah! Sadə dəyir, sorry. Sorry, sorry, sorry. Göz yox. Ama nə baba dəydi. Ləzzətli dəydi ha. Deyən hala o mag hara getdi, mən magla görüşmək istəyirəm. Sarı var, sarı. Nə ob yuxarı? Mən istəyirəm, mən istəyirəm. Başım üstünə bax. Oradasan. Onlara qalxmaq istəyirəm. O nəsə yaxşı bir şeydir. Fikir ver, oyun prem göstərir ki, ged götür onu. Sən dur orada, mən qalxım yuxarıdan götürməyə çalışım. Ged qalx, mən magın yanına gedirəm, gözlə görüm. Bir gözlə mən də gəldim, daha maraqlıdı. Abi konkret magdır. Tumanı var. Yox, tumanı yoxdur. Tumanı satdığa qoymuşuq deyə. Bunu görən kimi oyun dondu. Nə edə bilərəm bunu? Aa, nağardın. Ay, mag gözdə. Bəlkə kopya. Allah, üzür. Figura kopyadır da, yəni. Ay. Amma nəzər qaçır ha. Palaz da gəlir göydən. Palaz konkret aşağı deyəsən meşdiyi bi. Deyəm, bilsəm nağarmaq lazımdır. Burada baza qurmaq lazımdır. Bazanı mən belə quracam, bax. Zehab. Hə. Oy, onu zordur. Va belə. Aaa! Aha! Nə deyir? Iron ingot, iron plate, iron rod. Iron rod lazımdır, deyən. Hə, orada düzəldirlər. Ha, iron ignot lazımdı bizə. Hə. Buna da. Sən kimsən amıq? Ha, it var. İtləri sığallamaq olur. Ala qutar da. Hoppa. Hoppa, nə qəşə şey var, bura. 170 dənə limestone götürmüşəm, hələ qutarmayıb daş. Brat, bilsəm tema bir şey deyim sənə, qutarmayacaq. Bilsəm niyə? Çünki burada balaca robotlar var. Balaca robotları yollayırsan, özləri sənin yerini orada qacırlar. Bir dəqiqə, iron... Hub upgrade eləmək üçün nə lazım idi? Iron ingot düzəltməlisən ki, iron plate düzəldə biləsən, hə? 20 dənə ondan, bir də 10 dənə də plate lazımdır. Day, sən işğal eləmsən buranı, gözdə görüm. Gözdə məndəki bütün ironları düzəldim. Manual, hələ ki manualdır hamısı, şey eləyə bilmirik. Bilsən bura niyə baza yaxşıdır? Buna bax, burada resurs spotu var konkretdə, yəni. Əl, qutardım, qutarmadın amıq. Az qalı. Oradan bir dənə, bir ətsəz nəsə ver, qoy mən də özümə bir dənəsini də tikim burada şeyin. Bazanın. Nəyin? Bazanın yox, o craft İndi qoyur. 11 dənə, yox, 10 dənə şey düzəltməliyəm, hə? Bir dənə bura at şeydən, resurslardan. Nətər atım? Gözüm tikə bilirəm. Bir dənə plate at mənə. Şkafın içində. Plate düzəltməmişəm axı. Bozduq. Qrafikanın üstündə biraz da salaram aşağı.
Bundan birini də düzəltdin. Ha da, eyni paralel yığa bilək deyə. Zor. Mən plate-i cədə düzəldirəm. Sən plate-i hazırla, mən rodu. Deyəkən, neçədən plate oldu? 8-dən plate düzəltdim. Haradan upgrade eləyirsən? İndi rod. Gözdə, kənardan baxım bazaya upgrade eləyəndə. Hə, gözdə, rodu götürüm. Ya da qoy, mən upgrade eləyim. Sən video çəksən də. Davay. Elə. Görmürəm, hara tulladın? Bu iş tullamadım, şkafdadır gözdə. Şkafı atıram gözdə. Gözdə. Götür. Aha. Davay. Ho, qəşəy. Mən sonra səndən baxaram. Oo, zor. Oo, şey gəldi, copper ingot. Copper ingot gəldi də gəlməyinə. Buna bax, ev gəl, evdir. Buna bax, bina deməli başdı. Ah. Burad, indi işıq... Portable miners deyir, götür. İndi düzəltmək olacaq portable miners-ı. Çünki özü dedi. Deyə düzəltmək olur. Düzəltdim birini. Düzəltdin, gəti bura. Hara, dəmirə? Bura, ha. 2 dənə yerimiz var bura. Nətər götürürlər? Götür, də orada aşağı 1, 2, 3, 4 yəqin. Qardaşım, sənə nətə qoyum? Aha. Aha. Hadi qoçum. Buna baxa, böyüdə. Hə, bir dənə nüans var. Bunun içində yer az olur, yəni tez də olur. Tez götürürük də. Gət birində bura tik qoy. Gözdə şey götürmək lazımdır. Bu nədir? Bu nədir? Iron ore. Iron yox, copper da lazımdır bizə. Deyək, baxım, görüm tam olaraq nə lazım idi onun üçün. Şey, vərəq. Hə, bizə indi copper lazımdır. Copper. Copper məndə var. Şurada onu da şeylə geçsin. Aparım, ora qoyam. Yox, aparıb qoysan. Şeyə də, adı nə idi? Copper... Yığsın orada. Harada? Bayağı mən yığmırdım. Hə, yan-yana qoymuşsan, vozluq. Burada başqa yer var idi. Fərqi nə deyək? Belə baxanda da fərqi yoxdur. Get uzağa. Gözdə. Aa, burada it var yenə. Nəysə, hə. Hayda, ümid edirəm, it gəlib bizim şeylərə. Vur. Robotlara. Oh, ikinci mərtəbə. Özənəmə, hanı? Ooo. Yuxarı mərtəbə mənim, yatmaq. Yatmaq yeri də var. Hə. Zordur ki, gözdə. Məncə bu, indiyə qədər oynadığımız bütün oyunlardakı ən sürətli progresiya idi. Sən öl... Buna bak. Ay, kompüter var burada. Oha. Va, belə bir şey var, buna bax. Smelter. Anağaysan. Smelter. Avtomatik şey, ignot düzəldir avtomatik. Onda bu birini yığışdır da. Nəyi? Qardaşım, siz deyəsən çox işlədəcək, mənə verin, görüm, nə işləmirsiniz? Prosta, burada input, output var. Mən gedib bundan birini də şey üçün qoyacam, copper üçün. Oo, təzə şeylər çıxıb. Skrub, şurub düzəldə bilirik. Yəni, skrub, şurub... Reinforced iron plate düzəldə bilirik. Gücləndirilmiş iron plate. Ara qoya bildin. Beton nədə la? Abi belə, başım qazan oldu ya. Diyan, avtomatik resurs... Bu dəqiqə biz şey eləməliyik. Avtomatik resurs üretməni düzqoş eləməliyik də, yəni. Hə, gözləmək, aparım. Limestone-ların yanına bir dənə robot qoyub gəlirəm. Deyənə, mən bu smelter-dən tikmək istəyirəm. Tik də, burad.
Burası da bilmirəm proses necədir burada. Aha. Diyan. Aa. Abi de gel, bazı şeylerin stack olunmağı başka diye. Kabel lazımdır. O, ne zor da bu. Kabel var da. Kabel için de wire lazımdır gözde. Sen kabelle wire'ı səhv salma. No power. Ha düzdür. Gözde onda ben gedim şeyleri kabeller götürüm wire düzeldim. Kabeller ama səndədir. Aa, power'ı söndürmüşəm ona görə deyə. Knopkanı. Çok koştun. No power. Uf. Buna bak. Yee, planeti kirrendirməyə başladıq. Yes. Zor. Burad, dəqiqədə 30 dənə... Abi deyilsən, xarab olur ya arada. Yox. Çünkü burada açar şeyi var. Harada? Açıb içini şey eləməyə. Nəyəm, Burad? Ən maraqlısı bilsəm nədir? Burada conveyor belt da var. Və heç nə, robotlardan yığıb qoyuruq onun içinə. Buna bax! Görürsən bunu? Hə, o nədir? Burada sandıq var. Sandığı qoyursan hazır düzəldən kimi açsın ora. Qəşək temalar var ha. Mən gəlin bir dənə şey düzəldim, robot. Ya da iki dənə. Bu nədir? Iron Rod. Gözdə indi, gözdə. İndi gözdə. Gör, qaqan nə arayacaq indi sənin. Bu nədir, nə istəyir? Aa, reinforced istəyir. Aa. Düzəldim. Reinforced nə ilə düzəldirsən? Ayrı, adisini düzəldirsən, sonra reinforced edirsən. Screw-nu reinforce edirsən. Sən demiş ol, uçan palaz buradadır, uçur. 2... Uçan palazın yanında balaca şeyler de var, böyle maçalkalar. Hı. Buralarda kapır şey olmalıydı. Gedim tapım. Wire, qəşək, cable. Qəşək, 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 qəşək. İndi şey tikə bilirəm. Constructor, bled. Mən də hara getdiyimi bilmirəm, prosto gedirəm. Burası mən bilmirəm bu necə işləyir. Bu çıxır oradan. İndi bu belə olur. Aha, diyan tutdum temaları. 4 dənə plate lazımdır mənə. Qəşək. Məndə güc mənbəyi var ya bu arada. Bu nədir? Gör nə düzəltmişəm mən burada. Ah, tərsi nəymiş ki? Burada bir sən nə zordu? Nə dismantle edirsənsə, yəni nəyi sökürsənsə də. Ala buradakı robotdan nə oldu? Hə, burada. Resursunu sənə qurtardı. Sənə resursunu qaytarır. Aa, dolanda dayanır. Mark, vızqırt. Buradakı yetim də durub, gözləb onu da yığım peşvişini gəlir. Ya belə eləyək. Konstruktor burada qoyaq. Yaxşı ki o heyvanlar zətlər bunlara hücum eləmir. Eləyə bilər. Mən də öyrətdi amıq. Ay, ki, qulaq az, bax. Gəl göstərim sənə. Bax, bu soldakı bir dənə resurs istehsal edir. Məsələn, ignotları istehsal edir avtomatik. Sağdakı da digər materialları, məsəl üçün wire, cable falan. Cable yox, cable da var. Məsələ nədir burada?
Onu buna qoşsan, o düzəldir, soxur bunun içinə, bu da düzəldir. Ay, bu da saf final product verir burada. Amma indi mən onu nəsə düz qoş eləyə bilmirəm. Bu insert... Biz şeyi upgrade eləmək üçün nə etməliyik? Gözdəyi onu upgrade eləyərik. Birincisi bunu hələ öyrənək. Necə eləyirlər? Upgrade eləməyini eləyərik. Mənə bu dəqiqə maraqlı olan conveyor söhbətidir. Aha, bu tərsində. Mən bu necə swipe eləyim? Mən o maraqlıdır, bax. Bax, belə bir şey. Buna bax, buna bax, buna bax, buna bax. Buna bax. Zorsan, zorsan, zorsan. Gör nə zordur, ala. Ha, prosta bunun power'ı yoxdur. A, resept yoxdur. A, power yoxdur. Ay səni amıq. Aha, wire lazımdır mənə, yaxşı. Özə gedim, copper'ları yığım gəlim. Yığ gəl, yığ gəl. Mənə wire lazımdır. Wire da gözdə görmə. Bu nə zordur, ala üstündən də götürmək olur. Hazır məhsul, hehe. Canını da belə eləyək də. A, çatdı. Able'ın resepini düzəldəmirəm ki. Brat, lazım deyil, ucaq avtomatik burada cable istehsalı düzəltmişəm. Buna bax. Hə, haradadır, gətirim, qoyum şeyləri kapılmada. Buna bax, buna bax, gönə zordur. Gönə zordur, ala ilk zavodumu tikdim. Doldur kapırı, ay sağ ol. İndi necə səl eləmək olar ki, avtomatik sumkadan kapırı doldursun. Hə, yox, teleport olsun. Orada şeylər qaçsın, burada oradan promoy teleport olsun şeyə. Niyə də yox, brad? Deyən, bu smelterdən bir dənə də istəyirəm, xoşuma gəldi.